Tindən salam. Ala bura da ala karot verdi. Yanlı ey burala. Ala sen artık sen kurma. Onların şlangı bizi için işlemir. Onların şlangı başka yere işleyir. Tin News. Tinimiz düzdür. Deyirəm ala yaxşıdır ki özümüz söndürdük. Yaxşı qutardıq ha. Ha atam onu deyirdim axı. Bir əldə iki qarpız tutmaq olar. Neşə olmur. O baxır kim, harada, necə. Ha kardeşler, deməli Fövqal Ada Mallar Nazirinin Məxfi Şöbə Rəisi Aytənlə bu yangın söndürənlərin mavini Zahar Mirzəyev öz otağında əlində iki dənə qarpız tutub. Bir-birinin yangını söndürüblər. İndi bilmirəm burada yanan kimdir, söndürən kim. Amma onu bildim ki, bu videonun özlərini əməlli başlı yandırıblar. Ha, özü de ikisi də ofiser. Atam balası, ofiserski poza bu deyil. Hı? Bunlar deyirəm ala özlərinin yangını söndürən lazım diye. Bunlar cəmaatın yangını necə söndürəcək? Hə? Ala ona görə geçikirlər də. Hə? Bir də eşitdiyimə görə fövqəladə hallar işçilərinin arasında yaman vic-vicə düşüb ha. Ay bu qatı bir qabağına bütün baş idarəni qayırıb ya. Yaxşı Allah özümüzə baxıb biz ora gedəndə biraz ehtiyatla davranmışıq. Nə bilim o? Ay bir də görün baxın qardaş bu 13 dəfə videosu var e mi? Şəkilləri zat demirəm elə. Qaqam oyun çıxardı. Yağları bir zəng eləyib. And olsun Allaha. Yaxın adam var ona. Yebam mam orada işləyir. İkinci mərtəbədə oturur. Deyir birəyim səkizəkədədir ki, bu dəqiqə mamın videosu çıxacaq. Atam, bu soğuzoqda deputatımız Razı Nurullayev. Qeydib deyib ki, böyük şey olur. İki nəfər quzaqlaşıb da. Razı, elə sən narazı olmalısan, görün də büdcənin pulları kimlərə gedir. Ən azı bunun 11 dənə videosu çıxıb ücək. Bu demək olar ki, baş ofisin yarısının ücək yangını söndürüb. Qeydib deyirsən, qucaqlaşıblar. Ana qucaqlaşmaq ala, onlar o otaqda əməlli başdı. Həh, seçirdən də, bunu vermək, bir ya burada dolarıq. Ali, ala, bildin de sen bunu özü eləmişdi ya kaysa. Ha, hamısı da bekarçılıqdan. Deməli, mənə elə gəlir bu şöbənin adını değişsinler. Qoysunlar bekar stroy. Bilmədim de ala, bu polkovnikin otağı bunun iş otağı idi, soyunma otağı idi, quşxana idi ya qəhvəxana. Amma onu bilirəm ki, bu yaxında tələsmə zal, tələsmə. Elə sən o kabinetdə iki dənə qarpızı verəcəklər qoltuğla, quşxanavı da dağıdacaqlar. Sözüm isə Kamaləddin müəllimədir. Deyirəm, haradan biləsiniz? Vaxtında bilsəydiniz, o Qafqaz oteli satmazdınız. Hə? De, bu cürə klientlər qalıblar otaqlarda. Atam balası, bunların otaqlardan verdikləri qərarlar. Nə qədər dəyəri olsa, bizim tinimiz düppədüzdür ya.